Bakın Bakı vatana gelirik. Bak bu benim elim babam budur, yurt yerim budur. Sevinçdən mi, həsrətdən mi bu gözyaşları? Bugün mənim adım Laçındır. Bugün mənim adım Laçındır. Bugün mənim adım Laçındır. Şükür, Allah şükür, neçə ildir mən Laçın həvəsində yaşayıram. Bugün daha 36 hekayə qaldığı yerdən davam edəcək. 20 yeni hekayə yazılacaq Laçında. Nənə, neçə yaşınız var? Bugün 34 yaşım var, qızım. 31 il sonra evinə qayıdır. Zamanı dondurub bu 31 ildə. Evimi, həyətimi, yaşadığım o məktəb həyatını, universitet həyatını, hamısını təzdən, bugündən başlayıb yaşayacağım onları. 31 ildir ki, o evini gözləyib, evi də onun. Gözəl duvarı da atamın, şəhərin ən yuxarı mərtəbəsində. Oradan baxanda, bütün şəhər əyənin altında olurdu, ta Sus kəndinə gedir. Onun 30-lu yaşlarında çıxdığı Laçına bugün 30-da gedənlər də var. Şəkillərdən, valideynlərinin xatirələrindən, bir də kitab qəzetlərdən, televiziyadan tanışdı onlara Laçın. Amma oranı görməsəm də, doğulduğum torpaq üçün çox darıxıram. Elə Laçın da ona doğma sakinlərini gözləyir. Çox özəl hazırlaşıb bu görüşə. Yarası da yavaş-yavaş sağalıb artıq. Axı məlhəmi torpağına tökülən sevinç gözyaşlarıdır. Onunla yenidən cücərir, filizlənir, çiçəklənir Laçın. Səkinə Bababəyova, Nemir Məmmədov, ASTV Xəbər.